Gəncədə yaşayış binasında baş vermiş partlayışla bağlı artıq cinayət işi başlanılıb. Faktla bağlı Gəncə Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin 225.2-ci yanğın təhlükəsizliyi qaydalarını pozma, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə və ya digər ağır nəticələrə səbəb olduqda və 314.2-ci səhlənkarlıq, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə və ya digər ağır nəticələrə səbəb olduqda maddələri ilə cinayət işi açılıb. Hadisə ilə bağlı Gəncə Şəhər Prokurorluğu və Fövqəladə Hallar Nazirliyinin İstintaq İdarəsinin əməkdaşlarından ibarət əməliyyat istintaq qrupu yaradılıb. Faktla bağlı zəruri ekspertizalar təyin olunub və istintaq hərəkətləri aparılır. Ötən gün Kəpəz rayonunda 4 mərtəbəli yaşayış binasının 1-ci mərtəbəsindəki mənzildə baş verən partlayış nəticəsində binanın bir hissəsi çöküb, dağıntılar altından 3 meyit çıxarılıb, bir nəfər isə yaralı halda xilas edilib.